Xarici İşlər Nazirliyi Ermənistan rəhbərliyinin növbəti aqressiv ritorikası və saxtakarlığına dair faktlar açıqlayıb. Nazirliyin sözcüsü Ayxan Hacızadə Twitter'daki hesabında yazıb. Ermənistan rəhbərliyinin növbəti aqressiv ritorikası və saxtakarlığı 2-ci Dünya müharibəsinə həsr olunmuş bütün barilyefləri silərək, Laçının işğalı ilə bağlı yazıları yapışdıraraq 2-ci Dünya müharibəsi abidəsini dağıdan və 1992-ci ilin mayında erməni terrorçularının siyasını yandıran məhz Ermənistandır. Ermənistan parlamentinin spikeri və baş nazirin yaxın adamı Azərbaycanın qədim şəhəri olan Laçını Berdzor adlandıraraq Azərbaycanın suverenliyinə növbəti hücumu həyata keçirir. Ermənistan liderləri yalançı ritorikaya son qoymalı və Azərbaycanın suverenliyinə hörmət etməlidirlər deyə paylaşımda qeyd edilib.